Salam, hər vaxtınız xeyir. Xəbər portalı kanalına abunə olun və bildiriş zıngırovunu açın ki, ən son xəbərləri izləyə biləsiniz. Xəbərə keçməzdən qabaq videoyu bəyənin və zəhmət olmasa videonu izləyərək yorumlarda fikirlərinizi bildirməyi unutmayın. Qarabağda noyabrın 10-dan sonra ilk dəfə ateşkəs bozulub. Bu haqda Rusiya Müdafiə Nazirliyi və Ermənistan tərəfinin iddiaları mövcuddur. Azerforum.com kanal 15 azı məlumatına görə bildirir ki, Rusiyanın RIA Novosti saytı qeyd edib ki, Azərbaycan ordusu Dağlıq Qarabağın köhnə tağlar çaylıqala yaşayış məntəqələri istiqamətlərində əməliyyatlara başlayıb. İhtimal olunur ki, Hadrut istiqamətində bəzi qrupların təmizlənməsi prosesi gedir. Hələ ki, Azərbaycan tərəfi rəsmi münasibət bildirməyib.